İşindən kənarlaşdırılan Azad Azərbaycan Telekanalının rəhbəri Füqar Qardağulun mülklərinin siyasi mətbuat vasitəsilə yayınlanıb. Keçmiş telekanal rəhbərinin Bakının ən yaxşı yerlərində 4 villası, 3 bina evi olduğu üzə çıxıb. Bundan əlavə, Füqar Qardağulun xarici ölkələrdə də mülkləri az deyil. Belə ki, New Yorkda 2 otaqlı evi ilə yanaşı, Türkiyənin istirahat bölgəsi olan Bodrum və Antalya'da bağ evi və İstanbulda qiyməti 2 milyon dollardan çox olan bina evi var. Bayraq meydanda fəaliyyət göstərən Panorama restoranı da Füqar Qaradağlıya məxsus olduğu bildirilir. Keçmiş kanal rəhbərinin qiyməti 150 min manatdan yuxarı 14 avtomobil də var. İşin maraqlı tərəfi budur ki, Azərbaycan mətbuatı bu tip şəxslərin mülklərinin siyasını hər zaman onlar vurulduqdan sonra yayımlayır.